Allah'ın adıyla ben de tedbir iştirakçılarını salamlayıram. Qələbəmizin ikinci il dönümü münasibətilə bütün Azərbaycan xalqımızı təbrik edirəm. Tedbir iştirakçılarını təbrik edirəm. Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Allah qazilərimizə şəfa versin inşallah. Və xüsusi təşəkkürüm Hacı İntiqam əzizimizə ki, məni də bu gözəl, mühtəşəm tədbirə dəvət edib. Allah razı olsun, Allah sizə də can sağlığı versin. Gün o gün olsun, qələbəmizin 50, 100, 200, 300 illiyini qeyd edək inşallah. Və bu məqamda istərdim şəhidlərimizin ruhuna bir salavat Fatihə ilə yad edək. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Maliki yevmiddin. İyyaka na'budu ve iyyaka nestaîn. İhdinas sıratal müstakîm. Sıratal lezîne en'amte aleyhim. Gayril mağdûbi aleyhim veleddâllîn. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad. Allahus samad. Lem yelid ve lem yulad. Ve lem yekun lehu kufuven ehad. Allahümme salli ala Muhammed ve ali Muhammed. İnşallah mənim bir şiirim var, 44 günlük müharibə ərəfəsində qələmə almışam. İnşallah istərdim bu tədbirdə oxuyum. Yoxdur dünyada gözəl bayrağımızdan əsla. Yoxdur dünyada gözəl bayrağımızdan əsla. Damımızdan, daşımızdan, dağımızdan əsla. Gülümüz sümbülümüzdən, bağımızdan əsla, zülmü təhdid eləyən barmağımızdan əsla, qorxmuruq erməni düşmən yağımızdan əsla, canımızdan keçərik torpağımızdan əsla. Bu vətən torpağı ər yurdu rəşidlər yeridir, sadə imanlı səadətli Səidlər yeridir, qızaran laləsi qan ilə şəhidlər yeridir. Bu şücaətdəki dünyada iqidlər yeridir. Can qutarmaz yağımız, caynağımızdan əsla. Qorxmuruq erməni mənfur yağımızdan əsla. Canımızdan keçərik, torpağımızdan əsla. Xalqımın cənnətini tərk etməyi alçaqlar. Bizə aiddi əzəldən bu qədim torpaqlar. Ey şərəfsiz, qan içən yırtıcılar, yaltaqlar, xarı bülbül nədir? Biz sizlərə ey daşnaqlar, vermərik bir qurumuş yarpağımızdan əsla. Qorxmuruq erməni mənfur yağımızdan əsla. Canımızdan keçərik torpağımızdan əsla. Xocalımda alınan şiddət ilə qanlardan, Xocalımda alınan şiddət ilə canlardan, canımız indi də ateşlədi o anlardan, biz qisas almalıyıq indi də siz yanlardan, keçmərik zülm ilə o tökdüyümüz qanlardan, öpsəniz də baş əyib başmağımızdan əsla, qorxmuruq erməni mənfur yağımızdan əsla, canımızdan keçərik torpağımızdan əsla. Çıxacaq aşkara gizlətdiyiniz niyyətlər, hələ bundan sonra xalqın görəcək dəhşətlər, yağacaq sizlərə bizdən əbədi lənətlər, nə ki bizdən sizə, ey erməni biqeyrətlər, dostunuz çıxmayacaq qundağımızdan əsla, qorxmuruq erməni düşmən yağımızdan əsla, canımızdan keçərik torpağımızdan əsla. Söyləyir şam-ı səhər, Zikr-i şəhadət dilimiz, bu şüar ilə fənai qaradır köynəyimiz, qərb-i matəmdir həmişə içimiz, həm çölümüz, biz Hüseyn aşiqiyik, tənlən üzülsə əlimiz, üzmərik əl bu qara qolbağımızdan, əsla qorxmuruq erməni mənfur yağımızdan, əsla canımızdan keçərik torpağımızdan, əsla. Çox sağ olun, təşəkkürümüzü bildiririk. Təbii